Azərbaycan məmuriyyətindən, başlı icra hakimiyyəti olmaqla bütün məmuriyyətdən narazıyadır. Azərbaycanda 98% məmuriyyət öz işini görmür. Görürsə də korrupsiyayla gör başlamaq. Yasamal rayonu icra başçısı Elşad Həsənovdan redaksiyamıza daxil olan şikayətlərin ardarası kəsilmək bilmir. Biz şikayətləri hər dəfə işıqlandıranda ümidlənirik ki, bəlkə Elşad müəllim bu dəfə narazı vətəndaşları qəbul edib, problemlərini həll edər. Ancaq tam əksinə olur, problemlər həllini tapmaq əvəzinə daha da gəlizləşir. Yasamal rayonu icra başçısı Elşad Həsənov bu dəfə Qarabağ qazisi Məmməd Əzimzadənin özündən narazı salıb. Məmməd Əzimzadə Sovetski sakinidir. Qədirli 81 ünvanında evi və torpaq sahəsi var. 2018-ci ildə o, əmlakına və torpaq sahəsinə yeni çıxarış çıxartdırır. Ancaq nədənsə, bu Elşad bəyin heç xoşuna gəlmir. Deyir ki, çox nahaq siz bu çıxarışı çıxartmışsınız. Bəs bu ərazini Yasamal rayonu icra hakimiyyəti dövlət ehtiyacı üçün alır. İddətlənən Elşad bəy hələ üstəlik onu məhkəməyə də verir. Məmməd deyir ki, əmlakını satmağa etiraz etmir. Ancaq təbii ki, bazar qiymətinə 1500 manata yox. Atam özüm və hal-hazırda da oğlum cəbhə bölgəsində də biz özümüz Qarabağ qazısıyıq, yəni birinci Qarabağ döyüşlərinin qazısıyıq atamla mən. Oğlum da ki, hal-hazırda Qarabağda deyil, Ağdam istiqamətində. Elə indi yəni ki, mən oradadır. Yəni, vaxtı qutarsın da hələ gəlib çıxmayan. Bizim şikayətimiz Yasama İcra Hakimiyyətinin başçısından da Elşaddandır. Biz torpağa çıxarış çıxarmışıq. Sovetski. Qədirli 81 küçəsində torpağa çıxarış çıxarmışıq. Yəni, bizim dədə-baba torpağımızdır. Bu dokumentlər yenilənmişik. Bizə, deməli, bir 6-7 il bundan qabaq təzə kupçalar vermişlər bizə. 6-7 il yox, 2018-ci il təzə kupçalar verdilər. Orada yazılıb, orada torpaq bölməsində torpağı dövlət yazdırılmış, yəni torpaq qeydiyyatı dövlətin yazdırılmışdı. Biz getdik dövlət əmlak məsələləri üzrə məkana, orada bu məsələni qaldırdıq və torpağı, yəni başə saldıq olar ki, bu torpaq bizim öz xüsusi mülkiyyətimizdir, neçə dədə-babadan belə. Həmin torpağı təzədən biz üçün xüsusi mülkiyyət elədilər. Yəni, torpağa çıxarış verdilər bizə. Elşad müəllimin də nəsə bilmirəm, nə üçünsən. Bilmirəm, bu təzədən bizi məhkəməyə verib ki, fevralın 10-u məhkəməmizdir ki, siz nahaq yer o çıxarışı çıxarmışsınız, oranı şəhər icra hakimiyyəti, Bakı Yasamal icra hakimiyyəti oranı dövlət ehtiyacları üçün alır. Dövlət ehtiyacları üçün də biz Şəhər Salmov Arxitekturası müraciət eləmişik. Bizim imin adresdə, bizim ünvanda. Heç bir dövlət əhəmiyyətli tikinti, nə bilim, qurğu, nə bilim, dağ mədən, telekommunikasiya xəttləri keçmir. Bu, əvvəldən də bəlli idi. Yəni, bu yer, bizim yerimiz iminli bina yeridir. Bizim yerimizə heç bir dövlət ehtiyacı düşmür. Hətta düşsə belə, bu dövlətin qayda qanunu vardır. Düşsə belə, bu dövlət bizə bazar qiymətinə verməlidir. 2014-cü ildə 1500 manat o ən aşağı mizini qiymət qoyanda benzin 48-40 qəpiyə idi. İndi benzin 1 manatdır, gəndə həmin 1500 manatdır. Özü 1500-ün hər tərəf vermirlər. O qonaq otağı da 1500 manat verirlər. Ləm hamam tuvaletdir, bayırdır, kuxunadır, zatdır, 400 manat, 500 manat, 600 manat, 700 manat, belə bir qiymətlərindir. Bura valla bazar qiyməti, bax bir qəzətlərində 4000-5000 arasıdır. 20 sot torpaq satılır 8 milyon neçə minə. 8 milyon 160 min nə qədər. O kim satır özdə? Belə aydın olmayan adamlar da bilər. Yəni ki, sonradan torpaq tərtib edən adamlar. Bizim babalarımızın qanı, öz qanımız, öz əcdadlarımızın abı havası ola-ola burada. Biz deyirlər, yox, get xırdalında ev alarsan. Ya masazırda get alarsan. Heç bir şairdən çıx ki. Buna da bunların bu şeyi budur. Ay qardaş, biz bu özə dollar, əvvəl manatla, indi dollarla verirlər bu qiyməti. İndi dollarla da bu qiyməti.